Nazirlər kabineti iş və istirahət günlərinin yerlərinin dəyişdirilməsi haqqında qərar verib. Pravda.az-ın xəbərinə görə, iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2023-cü il 10 noyabr iş günü ilə 4 noyabr istirahət gününün yerləri dəyişdirilib. 8 noyabr zəfər günü, 9 noyabr bayraq gündür. 11 noyabr şənbə, 12 noyabr bazar günüdür. Beləliklə, 5 gün ardıcıl iş olmayacaq.